Videomuza hoş geldiniz. Bugün Suraxandayıq. Deməli biz bugün Qarayevdəyik. Birazdan 113 nömrəli avtobusla Suraxanıya gedəcəyik. Bugün biz Bakının mərkəzi parıltısından biraz kənarda neft sənayesinin beşiyi və qədim sivilizasiyaların kəsişmə nöqtəsi olan bir ərazidə, Suraxandayıq. 113 nömrəli avtobusun marşrutu ilə sadəcə bir coğrafiyanı deyil, əsrlərin yaddaşını gəzəcəyik. Qədim od məbədlərindən neft milyonçularının miras qoyduğu memarlıq incilərinə qədər. Bura həqiqi Bakıdır. Suraxanı tat dilində isti yer və ya qırmızı ev mənasını verən Surax sözündən gəlir. Tarixi mənbələr hələ 7-ci əsrdə buradakı təbii qaz sızmalarından və yanan torpaqlardan bəhs edir. 19-cu əsrdə isə bura dünya iqtisadiyyatının diqqət mərkəzinə çevrilmişdi. Nobel qardaşlarının ilk kerosin zavodunu məhz burada qurması təsadüf deyildi. Bu torpaq həm müqəddəs odun, həm də qara qızılın vətənidir. İndi isə sıra məndədir və hazırdakı destinasiyamız Suraxanı bazarıdır. Bura təkcə insanların alış-veriş mərkəzi deyil, eyni zamanda onların ünsiyyət və bir-birini tapma yeridir. Buranın xüsusi təamları, üzümləri, quru meyvələri və s. Hətta toyuqları, balıqları və s. var. İndi isə sırada bazarı seyr edirik. Suraxanı bazarı əsasən muzlu, tərəvəz, göyərti və digər gündəlik ərzaq məhsullarının satıldığı bir yerdir. Burada həm təzə kənd məhsulları, həm də gündəlik istifadə üçün lazım olan müxtəlif ərzaqlar tapmaq mümkündür. Bazar yerli sakinlər üçün olduqca əlverişlidir. Çünki burada məhsulların seçimi çoxludur və qiymətlər də bir çox hallarda münasib sayılır. Xüsusilə səhər saatlarında bazar daha canlı və hərəkətli olur. Burada bazarın özünə məxsus bir av-havası var. Satıcıların alıcılarla ünsiyyəti, insanların alış-veriş etməsi və müxtəlif məhsulların bir arada olması bazara xüsusi canlılıq verir. Suraxanı bazarı təkcə alış-veriş yeri deyil, eyni zamanda rayonun gündəlik həyatını yaxından öyrənmək üçün də maraqlı məkanlardan biridir. Bura Əmircan qəsəbəsində yerləşən Azərsun Arenadır. Azərsun Arena Qarabağın ev oyunlarını oynadığı futbol arenasıdır. Bura bizə girişə icazə verilmədi, çəkə bilərik ancaq. Azərsun Arena Bakının Suraxanı rayonunda yerləşən müasir futbol stadionudur. Stadion 2015-ci ildə istifadəyə verilib və əsasən Azərbaycanın ən güclü klublarından biri olan Qarabağ Futbol Klubunun ev oyunları üçün istifadə olunur. Komanda əvvəllər oyunlarını başqa stadionda keçirirdi, amma Azərsun Arena açıldıqdan sonra buraya köçüb. 2016-cı ildə UEFA 17 Avropa Çempionatının oyunları burada keçirilib. Beynəlxalq klub oyunlarına da ev sahibliyi edib. Stadion kiçik olsa da atmosfer çox isti və səmimi olur. Qarabağ azərkeşləri burada çox aktiv və emosionaldır. Şəhərin mərkəzindən bir az kənarda yerləşir, bu da fərqli vibe yaradır. Stadion müasir və kompakt dizaynla malikdir. Hal-hazırda Suraxanı rayonunun Əmircan qəsəbəsində yerləşən Heydər Əliyev parkındayıq. Bu park yerli sakinlərin istirahəti üçün nəzərdə tutulub və 4 hektardan çox ərazidə yerləşir. Parkda uşaqların və böyükləri üçün idman sahəsi salınıb və uşaqların oynaması üçün əyləncə sahəsi də mövcuddur. Parkın ən diqqət çəkən hissələrindən biri uşaq əyləncə sahəsidir. Bu ərazidə ümumiyyətlə uşaqların vaxtını maraqlı keçirməsi üçün müxtəlif oyun və əyləncə elementləri yerləşdirilir. Burada adətən yeniləncəklər, sürüşkənlər, müxtəlif oyun qurğuları və hərəkətli oyun üçün yerlər mövcuddur. Parkın digər vacib hissələrindən biri isə konsert və tədbirlərin keçirildiyi ərazidir. Bu hissə müxtəlif bayram proqramları, mədəni tədbirlər, yerli çıxışlar və bəzən də ictimai tədbirlər üçün istifadə olunur. TV götürmək istədiyimiz dayı dövlət işində işlədiyi üçün çəkilişə icazə vermədi. İndi isə dünyanın bir çox yerlərində çox nadir tapılan atəşgahlardayıq. Bura bir çox qədimi yerləri özündə birləşdirir və saxlayır. Bu daşlarda hər birində bir duanın, bir inancın xatirəsi var.
Burada əslində biz intervyu götürmək istəyirdik, amma deyəsən nəsə səhvlik baş verdi və gələn bütün turistlər bizim də şəkil çəkdirmək istəyir. Nəsə məlumat almaq istəyirlər bizdən. İndi isə atəşanın içərisində yerləşən bəzi otaqlara gəlmişik. Burada tarixi ilə bağlı bir çox aksesuarlar və yerləşdirilən rəsmlər var. Bura həm Zərüşlüyün, həm də ki, bəzi başqa dini inancların mərkəzi sayılır. Hal-hazırda isə biz Hinduizm dinindən keçdik Zərdüştlük dininə. Xüsusilə də burada biz görə bilirik ki, müxtəlif ayinlər burada göstərilir, nümayiş olunur. Həmçinin burada da xüsusi geyimlər göstərilir ki, və həmçinin qablar göstərilir. Bayaq Cəfərin verdiyi məlumatın ardını gətirərək demək istəyirəm ki, insanlar burada çarə tapılmayan xəstəliklərin dərmanlarını tapmaq üçün təbii yollardan istifadə edərək təbii dərmanlar hazırlamağa çalışırlar. Bu da onun nümunələrindən biridir. Daha sonra burada gördüyümüz heykəl isə bildirir ki, insanlar daxili və xarici alovunu bərabərləşdirmək, bir sözlə daxilən saflaşmaq istədikdə özlərinə daxili olaraq və xarici olaraq bir növ əzab verirdilər və uzun müddət bu da nümunə olaraq göstərir ki, özünü zəncirləyib ayaq üstə bu şəkildə uzun müddət duraraq özünü saflaşdıracağına inanırdı. Hello again, and we have some questions for you. The first one is, what's the first impression about Azerbaijan? Azerbaijan is a beautiful country, especially the Baku is a very developed and beautiful country. We like it very much. But how about this place is the Ateşgah? What are you thinking about it? We were thinking it's like a Hindu temple, but we see it something different. It is well maintained, well organized. Thank you. It is in original condition. Yes, thank you very much. Thank you. İndi isə olduğumuz otaqda siz burada yaşanılan qədim zamanlardan daha ətraflı məlumat ala bilərsiniz. Burada təsvir edilən qablar, əşyalar qədim zamanların burada məskunlaşmağını göstərir. Burada isə gördüyünüz kimi qaya üstündə cəngavər şəkli təsvir edilmişdir. Atəşgaha gəzdik və yorulduq. Gəlmişik yemək yeməyə və məncə yemək üçün çox ideal yerdir. Atəşgah haqqında məlumat verdikdən sonra Atəşgahın yanında elə Atəşgah adlı restorana gəlmişik. Buranın interyerinə baxdıqda tam elə qədim vibe-a uyğun olaraq daşları qədim Azərbaycan üstündə, yəni qədim Azərbaycanı xatırladır. Qiymətləri münasib və hələ yemək yeməmişik, amma yeməyin görüntüsünə baxanda çox iştah açıcı olduğu görünür. Deməli, yeməyi yedik, çıxdıq. Yeməklər çox dadlı idi və restoranın vibe çox bahalı restoran kimi görünürdü, amma qiymətlər gələndə özümüz də şoka düşdük, çünki çox ucuz idi. Və qiymətinə görə çox dadlı yeməklər idi. Səncə? Məncə yeməklər çox dadlı idi, qiymət də mükəmməl idi, yəni yer baxımından. Bəli. Səncə? Yəni ümumiyyətlə gözlənilən həqiqətən ucuz oldu. Yəni şəhərdən 100% daha ucuz idi. Turistik bir yer üçün daha yaxşıdır. Bəli. Deməli indi İslam bizi gölə aparır və piyada aparır, avtobus pulumuz çıxmasın deyə. İndi isə Suraxanda yerləşən Bülbülə gölünə gəlmişik. Bu göl ekoloji çirklənməyə məruz qalsa da, hal-hazırda aparılan təmizlənmə işləri və ətrafında salınacaq parkla əlaqədar gələcəkdə daha yaxşı olacağını ümid edirik. Bülbülə gölü Suraxanı rayonu ərazisində yerləşən qədim göllərdən biridir. Abşeron yarımadasında bu tip göllər milliliklər ərazisində iqlim və dəniz səviyyəsinin dəyişməsi nəticəsində formalaşıb. Tarixən ətraf ərazilər neft yataqları ilə məşğul olduğu üçün göl də uzun müddət sənaye təsiri altında qalıb. Buna baxmayaraq Abşeronun təbii landşaftının bir hissəsi kimi qorunub saxlanılıb. Və artıq tam olaraq Əmircan kəndinə gəlmişik. Biz hal-hazırda Nizaməddin məscidindəyik, lakin qapısı təəssüf ki bağlıdır.
Lakin onu deyə bilərik ki, düz 14-cü əsrdə tikilib. Ümumi xurafatlar və deyimlərə əsasən onu deyə bilərik ki, quraqlıq zamanında bir dövrün alimləri, dindarları yığışıb su üçün dua eləyir. Lakin Nizaməddin adlı bir şəxs, bir molla, bir alim gəlir burada, dua eləyir və dua etdiyi yerdən də su çıxır. Elə sırf su çıxdığı ərazidə bir məscid tikirlər və bu məsciddə həm dini təbliğ edirlər, həm dini savad verirlər, həm də ki, o ümumilikdə məscidin adı Nizaməddinlə bağlı idi. İndi isə bizim yanımızda Suraxanının balaca bir sakini var və bizə yanımızdakı məscid haqqında məlumat verəcək. Bu məscidin aşağı qatlarında sümük, baş sümüyü, məsələn, ayaq sümükləri kimi bir sümüklər tapılıb. O burada nərdivanla düşürük içəri. Orada işıq kimi bir yer var. İşığın altında isə sümüklər görsənəcək. Bu sümüklər 1500-cü illərə aiddir. Tamam, çox təşəkkürlər. Allah, təbrik edirəm. Çox sağ olun. Murtuza Muxtarov məscidi 1908-ci ildə məşhur Bakı neft milyonçusu Murtuza Muxtarov tərəfindən tikdirilmişdir. Əslində tikinti 1901-ci ildə yerli sakinlər tərəfindən başlanmış, lakin maliyyə çatışmazlığı səbəbindən dayandırılmışdır. Daha sonra Muxtarov bütün xərcləri öz üzərinə götürərək tikintini tamamlamışdır. Məscidin memarı tanınmış Azərbaycan memarı Zivər bəy Əhmədbəyev olmuşdur. Tikildikdən sonra məscid yalnız ibadət yeri deyil, həm də Əmircan qəsəbəsinin dini və sosial mərkəzinə çevrilmişdir. Məscid 2 minarəli olması ilə Abşeron məscidləri arasında seçilir. Hər minarənin hündürlüyü təxminən 47 metrdir. İbadət salının günbəzə qədər hündürlüyü 19 metr təşkil edir. Günbəz yüksək tağlı sütunlar üzərində qurulmuşdur və bu interyerə monumental görünüş verir. Binada yerli daş materialdan istifadə edilib, fəsad isə qızılı tonlu Abşeron daşları ilə işlənib. Memarlıq üslubu İslam, İran və yerli Azərbaycan memarlığı elementlərinin sintezi kimi xarakterizə olunur. Məscidin interyeri çox maraqlı dini simvollarla zəngindir. Məhrabın üstündəki dairə Allahın varlığını, 4 tağ əsas peyğəmbərləri, 4 sütun səmavi kitabları, altındakı 12 xətt 12 imamı simvolizə edir. Bu simvolika məscidin həm dini, həm də ideoloji baxımdan xüsusi məna daşıdığını göstərir. Sovet dövründə məscid toxuculuq sexi kimi istifadə olunmuşdur. 1980-ci illərdə isə bir müddət sərgi ilə salonu kimi fəaliyyət göstərmişdir. 1989-cu ildə yenidən dindarlara qaytarılmışdır. Murtuza Muxtarov bu məsciddə xüsusi bağlı idi və tez-tez burada ibadət edirdi. O, İstanbulda sifariş etdirdiyi Qurani Kərimi məscidə hədiyyə etmişdir. Muxtarov vəfat etdikdən sonra məscidin həyətində dəfn olunmuşdur. İndi isə uzun çaba sərf edəndən sonra İslamı razı salıb taksi ilə gedirik. Videonun bu hissəsində problem yarandığı üçün mən danışıram. Xəzər dənizi, Suraxanı və ümumiyyətlə Bakı ətrafı üçün həm təbii gözəllik, həm də mühüm coğrafi üstünlük sayılır. Dəniz mənzərəsi, sahil havası və ətraf mühitə verdiyi xüsusi ab-hava bu əraziləri daha cəlb edici edir. Xüsusilə gün batımı, küləkli hava və dəniz qoxusu buraya fərqli bir gözəllik qatır. Amma bununla yanaşı dənizlə bağlı müəyyən problemlər də var. Bəzi sahil ərazilərində çirklənmə, tullantılar və plastik qalıqlar müşahidə olunur. Bu da həm təbiətin görünüşünə, həm dənizin canlılarına, həm də ümumi ekoloji vəziyyətə mənfi təsir göstərir. Ona görə də dənizin gözəlliyini qorumaq üçün təmizliyə diqqət etmək çox vacibdir. Deməli, vlogumuz bu qədər idi. Məncə həm maraqlı, həm də çox sərfəli bir gün keçirdik. Səncə bəs? Ümumiyyətlə çox yeri gezdik, yaxşısıyla pisiylə Suraxanını tanıtdıq. Yəni diqqət ayırdığınız üçün sizə təşəkkürlər. Salam dostlar. Bu gün bildiyiniz kimi Suraxanıya gəlmişdik, amma heç gözləntimi qarşılaya bilmədim. Niyə? Çünki birincisi olaraq çox yeridik. İslam yanımda gördüyünüz şəxs. Bizi o qədər gəzdirdin bizi piyada. Yaxşı eləmişəm, gəzməyə gəlmisiniz, turistsiz. Görürsüz. Bizim ayaqlarımız qırıla-qırıla o gölün çirkli qıraqları ilə gəzdik. Sən nə düşünürsən? Heç nə, gezmə problem olmadı. Prosta çox yerlə bağlı idi, yəni. O görə Məscidə girə bilmədik. Mən axı kamerayla çəkməyirəm. Mən də demək istəyirəm ki, artıq dözə bilmirəm. Ayaqlarım yoxdur, hiss eləmirəm. Gecə yata bilməyəcəm. İslam Bunu qoyacağam. Deməli, Əmircandan sonra gəlmək istədik dənizə.
Amma dəniz bağlı idi. İslam, Biz sən də geri bizdən qaytardılar. Və düzdür. Sənsən bizi bu Duman. Sən bizi bu dənizdə. Bunu qoymayı müəllim görməsin bunu.